Mən çox kanalları dəfələrlə yazımda tənqid eləmişəm. Belə çıxışlarımda demişəm və kanallarla da söhbətim olubdur və hətta aidiyyatı strukturlarla da siz də bu işlərin peşəkarısınız, şov proqramları yaxşı bilirsiniz. Bunların əsaslandırması odur ki, güya kanalları saxlamaq üçün biz kütləvi belə verilişləri verməliyik. Mən o fikirlə razı deyiləm. Mən sizi tam əmin eləyirəm ki, yaxşı istənilən verilişə, mənəvi, tərbiyəvi, əxlaqı verilişə insanlar baxacaq. Və mən əminəm ki, onun reytingi o biri verilişlərdən də Təbii, yaxşı yaxşı olsun. verici əlbəttə baxalım. Yaxşı məhsulun, yaxşı istehsal olunmuş məhsulun satıcısı olacaq. Amma asan nədir? Bir düzəməlli təhsili olmayan, savadı, biliyi olmayan bir insanı gətirdib oturtursan, 3-4 dənə də o musiqiçini oturdursan, heç nə. Ailəni, cəmiyyəti, onun buna, bunun ona sözün, onu müzakirə edib 3 saat kanalı işğal eləyirsən və sizin dediyimiz kimi Azərbaycan kişisini, Azərbaycan qadını çıxardırsan efirə, kişini qadın qarşısında, qadını kişi qarşısında sındırırsan, alçaldırsan, ailə dəyərlərini hörmətdən salırsan. Cəmiyyət nədən formalaşır? Ailədən formalaşır. Sənin normal ailən olmasa, biz nə deyirik ki? Ailə kiçik dövlətdir. Sənin ailən normal olmasa, o ailənin dəyərləri olmasa, biz niyə bu gün Qarabağı azad edə bildik? Niyə getdik canımızdan torpaq uğrunda keçdik? Bu hardan gəlirdi? Bizim tərbiyədən, mənəviyyatdan, ənənələrdən gəlirdi. Bizim üçün torpaq müqəddəsdir. İndi yeni nəsil yetişir, bu nəsil tamam başqa bir formada ona təbliğat apar. Yəni mən baxıram ki, mən bu yaxınlarda təəssüf bir böyük tədbirdə bu məsələni qaldırdım. Bir sayt var, mənim fikirlərimi çıxartdı manşetə ki, Ceyhun Məmmədov müğənnilər haqqında belə deyir. Mən halbuki orada başqa bir şey demişdim. Mən demişdim ki, girirsən TikTok'a, Instagram'a. Mən indi insanlara biraz qəribə gəlir də. Mənim bir yazım vardı, paralel dünyalar. Biz bugün paralel dünyalarda yaşayırıq. Bir real dünya var, bir TikTok'un dünyası var, Instagram'ın dünyası var, gecə həyatı var. Mən məsələn gecə saat 3-də, 4-də bəzən səhər 5-də çıxıb Bakını gəzirəm, küçələrə baxıram, insanlara baxıram. Elə məsələlərlə rastlaşırsan ki, insan dəhşətə gəlir. Yəni biz necə bir cəmiyyət qurmaq istəyirik? Yəni hara biz gedirik? Və Qərbin də indi müəyyən qurumların da təkcə indi o iri dövlətlər, onlar beyin yumaqla məşğuldur da. Onlar Tabii. bizim, yəni bu gün bizim hamımızın beynimizdə bir avadanlıq işləyir. Beynimizi yuyur, dəyişir. Artıq dəyərlər dəyişir. Mən bu barədə çox danışıram. İnsanlar hər şeyi pulda görürlər, hər şeyi vəzifədə görürlər, hər şeyi yüksək həyatda görürlər. Və bu çox-çox üzr istəyirəm, amma bunu deməyə məcburam. Cəmiyyətin harınlamasına aparır. Öz cızığından Düşmənə çıxmasını. də bu lazımdır. Əlbəttə ki, yəni baxın, məsələn, ən böyük İslam xilafəti Abbasilər idi. Tarixdə bunun çox nümunələri var. Bütün dünya onların nəzarətində başları o qədər eşqə, işrətə qayıtdı ki, bir də onda ayırdılar ki, Monqollar Bağdaddadır. Ordu döyüşmür, girib Bağdadı məhv elədilər, bütün xilafəti də məhv elədilər. Və bu gün də düşmənin əlində silah nədir? Qoy insanlar daha çox əylənsinlər, insanlar daha çox şov proqrama getsinlər. Və bu da, yəni bilirsiniz, Azərbaycan kişisinin bir obrazı var. Azərbaycan qadınının bir obrazı var. Bu obrazları sən sındırandan sonra, dağıdandan sonra sən bərpa edə bilməyəcəksən. Yəni mən hər gün medianı açıram, qaynata gəlin. Qaynatan gəlinə nə işi var? Gəlin heç qaynatan gözünə Doğru. görsənməz. Bu bir Yəni perde meselesi və vardı ya, pərdə onu məsələsi. sındırırlar. Yəni bütün hamısı sınır və çox anormal və bu xaricdən bəzi seriallar var. Mən hesab edirəm ki, o bəzi seriallar var ki, hardan yayımlanandan asılı olmayaraq bir ailənin daxilində onunla gəzir, bu bununla gəzir, onunla gəzir. Cəmaət də buna baxır. Onlara da hələ qadağa qoymaq lazımdır.